Müğənninin axı öz ailəsini güclə saxlayan qoca kişi nəyinə lazım idi? O, xüsusi insanlar tərəfindən uydurulmuş şayə idi ki, həm onun, həm də mənim aləmi dağıtsın. Sadəcə məni bu məsələdə qurbanlıq quzu etdilər. Bu sözlər əməkdar artist Müğənni Təranə Vəlizadə ARB-nin efirində yayımlanan Səhər Səhər proqramında xalq artisti Siyavuş Aslanla aralarında olan münasibətdən danışarkən deyib. O zamanlar mən Siyavuş Aslanı tanımırdım. Heç yerdə görüşüb belə salam verməmişdim. Onunla ünsiyyəti olanı Allaha tapşırıram. Bu xəbərlər əsassız idi, deyə o bildirib. Qeyd edək ki, yayılan şayələrə görə xalq artisti Siyavuş Aslan uzun müddət özündən 15 yaş kiçik müğənni Təranə Vəlizadə ilə sevgili münasibətində olub. Hətta bu hadisə xalq artistinin ailəsinin dağılmasına da səbəb olub.